Sinusit burun ətrafı ciblərin iltihabıdır. Lokalizasiyasına görə haymarit, etmoidit, frontit, sinoidit diaqnozu altında tanınırlar. Sinusitlərin əsas yaranma səbəblərinə burun çəpəri əyrilikləri, aşağı burun bağ qulaqlarının hipertrofiyası, allergik rinitlər, anadan gəlmə anomaliyalar, poliplər, yad cisimlər, yəni rinalitlər aiddir. Burun tıxanıqlığı, burun və burun udlaq axıntıları, baş və üz nahiyasında ağırlıq və ağrı hissinin olması, bədən hərarətinin yüksəlməsi, əzginlik, halsızlıq əlamətləri sinusitlərin əsas əlamətlərindən hesab olunur. Sinusitlərin diaqnostikasında qızıl standart burun və burun udlağın endoskopik müayinəsi eyni zamanda burun ətrafı ciblərin paranazal kompüter tomoqrammasıdır. Sinusitlərin müalicəsi ilkin olaraq konservativ yolla, yəni dərman müalicəsi, ehtiyac olarsa cərrahiyyə yolla aparılır.